Mədrsəyev Vüqar Məlikov, Salyan. Gölənboyda civənin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər saxlanılıb. Cinayətkar qrupun üzvləri 2 kilogramdan artıq civəni satmaq istəyərkən ələ keçib. Gölənboy rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri zamanı Şəki şəhərində anadan olan Vüqar Novruzov saxlanılıb. O, Gölənboy rayonu Qızıl Hacılı qəsəbəsində bir ədəd şüşə qabın içərisində olan 2 kilogram 720 gram çəkidə civəni satmaq istəyərkən ələ keçib. Araşdırma zamanı məlum olub ki, Vüqar Novruzov civəni Yevlax rayonunun Aran qəsəbəsində yaşayan Əkbər Nəcəfovdan alıb. Civən məndə çox tanınmıyor. Hər dəsə yaşlı peşinci ilə müdürlərdir. Bir kişilərə də gəlib baxıblar, deyirlər yaradır. Həmən onu qoymuşdum, xala deyirəm, görünəyim, orada da durur. Sonra söhbət düşəndə dedi ki, mən adam var, ondan mənzərəm. 2 ildə çox şundan tanışıb, bir günümüz tanıyırıq. Ne kadar bu karşı münazlaşmışsınız? Civan sana ne kadar dedi? Zəhv olub 7000 demişdir. 1 kilogramını 7000 manata satmalıydı. Polis əməkdaşları tərəfindən Vüqar Novruzova məxsus Vazemir 074 markalı 90 xeysi 430 dövlət qeydiyyat nişanlı avtomobilə baxış keçirilmiş. Baxış zamanı həmin avtomobilin sağ ön oturacağın alt hissəsindən bir ədəd şüşə bankanın içərisində olan 2,720 gram çəkidə civə aşkar edilərək götürülmüşdür. Gölənboy rayon polis şöbəsində cinayət işi qaldırılıb, araşdırma aparılır. Xaliq Qurbanlı.